Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri başçıları arasında görüşlərin getirilməsi müsbət haldır. Hər görüş, hər atılan addım diplomatiyada çox önəmlidir. Görüşlər keçirilirsə, mövqelər müəyyənləşir. Tərəflər bir-birlərini başa düşsə, lap yaxşı olar. Jamas.info xəbər verir ki, bunu Modern.az-a Azərbaycanın sabiq Xarici İşlər Naziri Elmar Məmmədyarov Vaşinqton görüşü barədə danışarkən deyib. Ortada geosiyasət məsələsi var. Vaşinqtonda görüş oldu. Növbəti görüş Moskvada olacaq. Bu da heç kimə sirr deyil ki, Moskva ilə Vaşinqton arasında rəqabət var. Vaşinqtondan sonra görüşün Moskvada keçirilməsi məhz bundan irəli gəlir, deyə danışıqlar prosesini dəyərləndirən ex-nazirin sözlərinə görə sülh daha çox Ermənistana lazımdır. Ermənistan Azərbaycan arasında sülh sazişi barədə danışılsa da, məncə də Ermənistan sülh sazişinə hazır deyil. Sülh sazişi Ermənistana daha vacibdir. Onlar başa düşməlidir ki, sülh sazişi olmadan çətinliklə çəkəcəklər. İnkişaf dondurulacaq. Azərbaycan üçün sülh sazişi olsa yaxşıdır. Olmasa da onsuz da Azərbaycan inkişaf edib. Bizim üçün sülh sazişi olsa dolar olmasa da, ümumiyyətlə, Ermənistan və Azərbaycan arasında danışıqlar birbaşa aparılsa daha yaxşı nəticə verər. Bu barədə cənab prezident də fikir bildirib. Mən də bunun tərəfdarıyam. İki ölkə arasında birbaşa danışıqların getməsi daha böyük imkanlar yaradacaq. Üçüncü tərəflərin öz maraqları var. Bu amil danışıqların getməsinə mane ola bilər. Cənab prezident vurğulayıb ki, Azərbaycan birbaşa danışıqlara hazırdır. Məncə ən uyğun variant məhz budur. Moskva görüşündən gözləntilərə gəlincə, Elmar Məmmədyarov tərəflərin Rusiyada razılığa gələcəyinə ümid etmədiyini söyləyib. Moskva görüşündə razılığa gəlmək üçün zaman yetişməyib. İnanmıram ki, hansısa irəliləyiş olsun. Olsa lap yaxşıdır. Azərbaycan istənilən vaxt sülh sazişi imzalamağa hazırdır, amma Ermənistan hazır deyil. Qeyd edək ki, ABŞ-ın Virginia ştatının Arlington şəhərində Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov və Ermənistan Respublikasının Xarici İşlər Naziri Ararat Mirzayan və onları müşahidə edən nümayəndə heyətinin üzvləri aparılan danışıqlar nəticəsində sülh və dövlətlərarası münasibətlərin qurulması haqqında iki tərəfli saziş layihəsinin bəzi maddələri üzrə qarşılıqlı razılıq əldə edib. Eyni zamanda bəzi əsas məsələlər üzrə mövqelərin fərqli olaraq qaldığını qəbul ediblər. Azərbaycan Xarici İşlər Nazirliyindən bildirilib ki, hər iki nazir Ermənistan və Azərbaycan arasında danışıqlara ev sahibliyi etdiyinə görə ABŞ tərəfinə minnətdarlıqlarını ifadə ediblər. Tərəflər müzakirələri davam etdirmək barədə razılığa gəliblər.